Salam hürmetli dinleyiciler, bugün mesela işte bize Zəfər TV saytı olarak Ağzı Vədər ayın Şamalar kəndinə gəlmişik. Hal-hazırda gördüyünüz kimi burada şəhid qardaşımız Şükürov Elmərin adına ev tikilir, onun ailəsi üçün. Və biz de yaxınlaşaq burada bizim şəhid valideynlərimiz var üstünə və bizimlə ilişkidən yalıq bura. Və İlaq Saqqalı, Seyid Nadir ağamız. Xoş olur sizlər hərdinizi. Və biz de istedik ki, əlboş gəlməyək. O şəhid qardaşımızın o güşəsinə bizim de bir kısa da olsa, bir kiçik olsa bizim bir hediyemiz olsun. Söz yok ki, bu bizim hediyemiz hilsinədir. Ama yine de unutmuruq, unutturmuruq. Yaşadırıq ki, yaşayaq. Allah bütün şəhidlərimizin məkanı cənnət edəsin. Və mən istərdim ki, ilk öncə bizim tərəfkarımız Zəfər TV az saytın fəxrdini Ali Baş Komandanımız Cənab İlham Əliyevin tərəfindən əmr dəmir yumruq kimi birləşərək Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpası olmasından müzəffər ordumuzun gücünə güc qatan 44 günlük haqq savaşında vətən müharibəsinin qəhrəmancasına döyüşən və qəhrəmanların uğrunda çirin canla keçərək şəhid olan şəhid qardaşımız Elmir Şükürovun biz qəhrəman fəxri diplomu ilə onun valideynlərinə təqdim edək. Və buyurun ata, bizdən qardaşımızın güşəsinə bir kiçik de olsa bir hediye olsun. Ve həmçinin Allah dövlətimizin bayrağında uzu eləsin. Daimi dalgalansın. Başımızı uzu etdilər bizim şəhidlər. Cəmi şəhidlərimizə Allahdan rəhmət diləyib. Qazilərimizə şaha. Bizim o köşkliyimizi hal-hazırda bu saat çəkən vətənimizin birliyini qoruyan əskər və zabitlərimizi Allah qorusun. Amin. Amin. Bizim prezidentimizin başına yığıldı bizim şəhidlərimiz, qazilərimiz, döyüşçülərimiz. Prezidentimizə dəstək oldu. Prezidentimizin siyasətin nəticəsində şəhidlərimiz də olsa, qazilərimiz də olsa, amma prezidentimizin siyasəti nəticəsində biz Azərbaycan torpağını bütövləşdirdik. Azərbaycanın alnından o damğanı götürdük, götürməyi bacardıq. 30 illik həsrətə son qoyduq. Prezidentimizin de Allah canı sağ eləsin ki, o siyasətin nəticəsində bu xalq bir aman yaşayır. Amin. Bütün şəhadəti mübarək olsun şəhidlərimizin hamısının məqamı uca qərar versin, necə ki ucadır. Bu görülən işlərdən de Allah xeyir versin, Allah elin, obanın, kəndin, xalqın canı sağ eləsin ki, bizim orasıya da olan oğlanlarımızın canı sağ eləsin ki, bu cür mənalı, bu cür gözəl bir işə adım atırlar, bu cür işlərdə imza atırlar və iştirak edirlər. Allah onların da qürbətdə canları sağ eləsin. Çox sağ olsunlar ki, belə mənalı, belə məntiqli iş görürlər. Belə də ki, 100 il sağsağan kimi yaşamaqdansa elə 5 il bülbül kimi yaşadın. Hə? Allah bülbül kimi yaşayan olsun. Və nə qədər ki, həyatım sağdır, bu həyatdayam, əyəlisi gəzə bilirəmsə, fərqi yoxdur mənim üçün. Azərbaycanın istənilən bir nöqtəsi olsun, ən uzqa kəndi olsun, mən canla başla o şəhidlərimizin məzarını, onların ailəsini hər zaman gedib ziyarət etmək mənim öz borcumdur və mən bununla da qürur edirəm ki, mən bu günləsi Ağzı Vədər rayonu Şamalar kəndinə də gəldim. Və bundan öncə Ağzı Vədər rayonunun Hündar qəsəbəsində olmuşam, iki əmoğullarının bulaq açılışında. Allah qəbul etsin. Bütün insanlara. Çox sağ olun. Allah burada əmək keçən insanlara da, başda Pərək qardaşımız, Çingiz əmimiz, Dadaş müəllim, adlarım bilmədiklərim üzrü saysın. Sizlərə təşəkkür edirəm ki, qürbət ölkədə oturub, ürəyimiz, qəlbimiz vətənlə döyünür və şəhidlərimizin adını yaşadırsınız. Çox sağ olun, Allah sizi var eləsin. Sağ olun. Sağ olun. Allah razı olsun, qəsəkkür Allah razı olsun, qardaş. Buradan Zəfər TV-nin rəhbəriyyətinə təşəkkürümüzü bildiririk. İzləyiciləri salamlayırıq, Zəfər TV-nin izləyicilərin. Allah köməyiniz olsun. Sağ olun ki, bu cür gözəl işlə sizlə gəldiniz, ziyarətdə olduz, iştirak etdiniz. Sizin rəhbəriyyətinizə də, sizin özünüzə də, sizin izləyicilərinizə də təşəkkürümüzü bildiririk. Allah köməyiniz olsun, Allah razı olsun. Çox sağ olun. Allah Allah razı olsun. Allah köməyiniz olsun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Yanalı qazilərimiz Allah şəhadır. Allah dövlətimizin bayrağında uzu eləsin.
daimi qədər qalansın. Başımıza uca. Allah razı olsun. Və həmçinin bu kəndin ikinci bir qəhrəmanı hər ikisi Şükürov qohumdular. Və biz də istədik ki, həmin bir fəxri diplomumuzdan Vüsal qardaşımızın valideynə təqdim edək. Buyurun atar. Onu da xarş edib bizim adımızdan həmin cürşəyə qoyasınız. Çox sağ olun. Allah köməyiniz olsun. Bayrağımız yüce olsun. Və vətənə sadəqətliyilə, sevgiylə, eyni zamanda da şəhadətə ucalan igid oğullarımızı daimi adını ucaldan, şəhid adını hər bir dəyərdən üstün tutan gələcək nəsillərə, vətənpərvər ruhda yetişməyinə nümunə işlər görən bizim Nəcim qardaşımız. Bu da bizdən sizə hədiyə. Bunu da bir sizə olan bütün hədiyələrin, o diplomların arasında da siz bizdən bir xatirə olaraq saxlayasınız. Allah bir şəhidlərimizi məkanı zənnət eləsin. Çox sağ olun qardaşlar, atalar sizə. Və qeyd edim ki, bu cümləsi yenə deyirəm, bu sözün yaşında mənimlə bərabər gələn Azərbaycanın qəhrəman oğullarından biri, İmişlinin milli qəhrəmanı Səvərli Əmrə qardaşımın atası Çingiz əmin mənimlə bərabərdir və Çingiz əminin bugün işi var idi. Və bir kəlmə deyəmmi ki, axşam əmin səhər ora gedək, öz bütün işlərini kənara qoyub mənimlə bərabər gəldi bura. Və sizə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm ki, bu insanlarla mənim qarşılaşdığınız görüşlər. Bizim borcumuzdur, hər birimizin borcumuzdur. Mən İmişlidənəm, özümün 38 yaşım var, özümün də əmmiş.